Müğənni Lətifə Soyuz keçirdiyi ağır günləri izləyiciləri ilə bölüşüb. Axşamazın məlumatına görə sənətçi son 10 gündür sosial şəbəkə hesabında heç bir paylaşım etmədiyini deyib və bunun səbəbini açıqlayıb. O bildirib ki, virusa yoluxub. Çox ağır xəstə idim, yerimdən belə qalxa bilmirdim. Yeni virus yayılıb, özünüzü qoruyun. Çoxlu vitamin için telefonu belə əlimə alacaq halım yox idi. İmmunitetinizi qaldırın, özünüzü qoruyun. İnsan üçün ən önəmlisi sağlamlıqdır. Ənənəvi televiziya 5 il əvvəl bitib, indi son dövrlərini yaşayır. Bəziləri ümidlidir ki, televiziya can verir. Elektroşokla bunu dirildəcək. Televiziya dövrü bitib. Bu sözləri aparıcı Turan İbrahimov Diktaban verilişində deyib. O, televiziya dövrünün artıq bitdiyini, insanların kanallara baxmadığını bildirib. Əvvəl özəl televiziyaların aylıq gəliri indikinin 4-5 qatıydı. Reklam büdcəsi bölünəndə ilk blogerlər ön plana çıxır. Sosial şəbəkənin büdcəsi bölündükdən sonra televiziya reklamı düşünülür. Bu da onu göstərir ki, növbəti 5 il ərzində özəl telekanallardan bir və ya ikisi qalacaq. İndi 3 kanal var. Biri çalışır, ikisi bir təhər özünü saxlamağa əlləşir. Özəl televiziya pul qazanmırsa, maaş ödəndikdən sonra təsisçiyə 100 min qalmırsa, onu niyə saxlasın? Nəticə budur ki, ənənəvi televiziyanın son dövrüdür. Heç kim demir ki, filan veriliş var, gedim evə baxım.